Beni... Ay, bağışlayın. Selam dostlar, ben mesela ne oynayacağım? Roblox'da okçu simulator oynayacağım yani. Burada bir okçu olacak. Hem de gördüğünüz için ok tuturam, sizi vuracağım. Yaxşı, yalan dedim. Dostlar, oyunu çoxlu oynadım ben. İndi her şey diyeceğim size. Bak, o kutarı atırsınız, kutarı ya. Buradan ok götürürsünüz. Sonra orada mağazımız var. Mağazıya gidip görsedim her şey size. Sonra burada petlerimiz var. Böyle böyle. Petler var. Sonra oklar var. Oklar. Sonra da böyle şeyler var da. Ok götürmek için. Böyle şeyler. Bu da PvP ile mi? Hə, dostlar, mən biraz oynadım, görsədim nə almışam. Dostlar, baxın, bu var idi məndə, bunu aldım, sonra bunu aldım. Sonra dedim, videoya başlayayım, video çəkim, tək oynamayayım da. Buradan da dostlar, şey almışam, baxın, bu var idi, bunu aldım, sonra bunu. İndi devam edəcək hər şeyi almayın, biraz da pet çıxartdım. Petlər, brutxana, petlərimiz var. 3000 pulumuz var. 3000'ə ok ala bilərik. Yoxsa bir də oyunda təzə bir dənə yer var. Oraya açacaq indi. 5000'dir. İndi açarıq. Dostlar, indi deyimiz burada nə edəcəyik? Baxın indi. Gələk, burada belə şeylər var. Bunlar vurursunuz, sizə pul verir. İndi verəcək biraz çoxan. Verdi 20. Yoxsa mən niyə tek atıram bunlara? Okum çox güclüdür, ona görə ok yayım. Oç o qədər güclüdür ki, tek atıram sına. Dostlar, bir dənə də şey var. Qızıldan bulur. Burada şey var, bunu götürək. Götürdük biz okdan vırdıq qaqa. Dostlar, bir də burada görəvlər var. Görəv var. Mən bir dənə görəv almışam. Bundan görəv alırsınız. Butana 160 dənə bundan şeydən. İndi vurdu ya, tek atırı ya. Ha, ondan 160 tane vursam mənə 1600 pul verəcək. 240 elmas verəcək. İndi bunları yığacağım. Yığmaya çalışacağım yani. Belə basırsınız, burada var. Süper abi. Bu burada. Niyacı. Bu nədir? Nə nədir ya? Ok alay dostlar, 5000 budur. 5000'e təzə yeri açarıq ya da. Təzə yeri açarıq da qardaş. 5000'e təzə yeri dostlarımız. Dostlar. Aman vururlar, götürək bunu. Hə dostlar. Oh yes. Orada elmas var, indi götürəcəm bu elması. Petlerim çok güzel. Petlerim geçen önümden çeken. Dostlar, təzə yeri size tapıp görsədim burada. Büyük xəritə. Ona göre gec olacak video. Tapıp görsədim 5000'lik yeri. Dostlar, burada cezanca belə bir şey tapdım. Bu şey dostlar, parkurlar edirsiniz. Sizə pul zat verir. Gəlin eləyək, görək eləyə biləcək. 5 dəqiqənin içində eləyirik. Okdan. 4 dən yerimiz var. 4 dən yeri eləşik parkuru hamısın. Buradan belə oklar vurur yəqin. Eləşik bizə nə qədər pul zat verəcək. Görə eləyək. Allah! Belə parkur. Okdan orayı burayı vuracaq. Yani 5 dəqiqəmiz var. O indi 4 dəqiqə 30 saniyəmiz hardasa qalıb. Eləyərik. Mən parkur pro yiysam, eləyər yüqəqiş. Allah! Mən vura bilməyə, mən vurdum. Bunu da vursaq. Vur! Vırdıq! Şeyimiz açıldı. Allah! Allah! Bir dəqiqənin içində. Oyda, hadi. Allah! Oktardan bunları vuray. Hop. Lan burada. Bunu da vurduk. So, hoppa. Birinci tamam. So, ikinciye gedək. 25.000. Hadi. Canımız da azdır. Ölməməliyik.
Söz edirik. Allahım. Lan lan. Lan öləcük lan. Allah. Belə gedək. Oy oy. Hayır. Hayır. Oyun qutardı. Uda ölmədik. Yox. Yox ola bilməz. Mən niyə göydə qaldım? Hey, mən niyə göydə qaldım? Şimdi, hə. Düzəldi. Dostlar, onda 5000'lik yeri tapıb görsədim də. Butxana dostlar, 5000'lik yer. Buraya pul yığı başacaq. Oy. Mən 18 dənə bunlardan vurmuşam. Bunlar onsuz tek atırı, çox qəşəkdir. Hasandır bizim üçün pul yığmaydı. Çox hasan da, abi, abi, abi. Bunlar da vururuz. Dostlar, bax bunu da mənmişdi, bu parkuru. Bu da mirəm, çox çətindir mənim üçün. Ancaq bunu kompüterdə oynayanlar uda bilər ancaq. Çox çətindir telefonla. O qədər çətindir deyəm mən. İndi biz pul yığırıq iş. Bu görevi, dostlar okta, okumuş kutarda ok götürdü, çok güzel. Bu nerede? Dostlar bir tane de görev yeri var, oraya gidip görev alacağım, birinci bu şeyler vuray. Allah, lan ben vuracağım, hey, vurdu lan. Allah, ha, vurdum ben. Gıgış vurdum. Yo ya adam vurdu. Allah, ben 2 dakika baktım başım ağrıdı. Ha dostlar. Açdım təzə yeri dostlarım. Təzə yeri açdım, təzə ped açdım indi. 9000 pul yığdım. Təzə yerimizi açdıq. İndi gedək təzə yeri görsədim sizə təzə yeri. Hadi getdik geç. Gedirik təzə yeri açdım 5000 idi açdım getdim. 9653 pulumuz var. 11000-ə qəşəng bir dənə yay ala bilərik. Yay da oxdu bilmirəm day. Onu alacağım yani. İndi geldik dostlar. Aa ne oldu bu ne de? Cık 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 cık. Aa şey geçti. Ne? Dostlar böyle bir tane yerdi. Burada hiç ne değişmiyip. Oklar, zatlar, yaylar. Ancak şey değişip yer. Bir de ne değişip deyim de. Bir de bu şeyler güclüleşip. Kırmayla illa çetindir. Çok güclüleşti bunlar. Bunlar her gün çok güclüleşti. O bir şey okumuz neçiyordu ona bakacağım indi dostlar. Öylece de bakalım neçiyordum. Sonra böyle bir pet çıkarttım. 600 elmasa. Hani mağazin bura. Mağazına getdik. Havuc mavuc aldık. Bunu almayacağım dostlar. Bu lazımsız da pisti. Bunu alacağım pul yığdım. Yığıb 11800 pul. Mesela 160 tane bir tane görev var idi. 160 tane şey vurursa size 1600 pul verirdi mənə. Onu elədim, mənə verdi. Çox şükür. 11000 yığıb onu almalıyıq. Biraz belə yığaq pullarımızı. Bir tane de buray. Yes. 93 geldi. Ooo yeah. Ne yaxşı? 93 yaxşı. 100'e yakın puldu da. Ne indiysen. Belə. Ne kadar verecek yine? Yine 93. Dostlar en yaxşı mən dostlar. Yeri görsəlim sizə mən biraz. Bu yer qəşəng yerdi. Süper yerdi. Dostlar indi pul yığıb gəlirəm 11000. 11000 yığıb gəlirəm almaya oku. Dostlar bunu tapdım. Parkur şey baxay eynidir yoxsa başqa cürdür bu parkur. Hadi gedə bu parkura biz. Getdik. Pay başqa cürdür ya eyni şeydir. Baxa görək. Açılır. Açıldı 5 dəqiqəmiz var yenə. Eynidir. Hə eynidir axı. Yox ya yox. Bilmirəm dostlar. Eynidir. Dəyişikliyi yoxdur dostlar. Eyni şeydir. Aa var var. O dəyişikliyi bulur. Dəçi parkur. Valla.
Neyse neyse. Öyle bir şey de ye. Bu parkuru eləmək istəmirəm. Pis parkurdu. Ən yaxşı dostlar. Yenə 11 min yığıb gəl. Hə dostlarımız. Pulumuz çatdı. Təzə oxa. Oka. Oxdu yaydı bilmək. Bunu alırıq. Aldıq. Test edək. Nə qədər güclü ola bilər bu. Süper okta bilət. Çox. Ha dostlar, heç də nə edə bu zibil okun. Dostlar, oyunun pis donur. Da okumuz süper də abi. Test edək, nə qədər güclüdür. Tek atırma bunları, bilmirəm. Məncə atar da tek də məncə. Vuray. 114 vuray, oha. Çox vuray həqiqət. Gedə sizinlə bir dən pet açaq dostlar. 100 deydən. Bir dən pet iş açaq. Bidik, bidik, bidik. 100 idi pet. Yo, hə, 100 idi. Pet iş qaçaq, pet iş qaçaq. Yo, 150 imiş dostlar. Açırıq. Nə çıxdı? Sıçan. Sıçan çıxdı, görək. Yaxşı gücü yoxdur deyəsən, hə. Bu nədir? Bu heç gücü çıxmadı dostlar. Sen neçədi? Oksaydə arxaya takırsan o. O neçədi? Ona baxacağım, cam, cam. 1800 zədim. Deyəsən mənə pet verirlər. Baxay dostlar. Deyəsən peti verəcəklər. Adamın peti yoxdur verə. No, heç ona, mən ona peti verəcəm dostlar. Pet verim, verdim. Bizə çıxdı nə pis pet, onu verirəm. O, onsuz yaxşı petdir. Ala, verdim. Halal xosunla qaqaş. Qaqa verdim. Verdim, gəldi ona pet. Gelir dostlar, petim yoxdur, baxa. Dostlar, indi mən şeyə pul yığam. Nədir bunun adı? Buna yığıb gəl. Hə dostlar, pul yığdım bunu almaya. Alaq. Da 55 dənə ok vura biləcək. 55 dənə ok vura bilərək. Onu dostlar, videonun axırına gələk yavaşdan. Çox gözəl bir ok aldıq. Gördüyünüz kimi, qab, vururuq nətər. Çox gözəldir, onu da sizi çox sevirəm. Abunə olun kanala, like atın, bye bye.